Salam, çox dəyərlilə YouTube kanal Mal izləyiciləri. Bu gün sizlərə Masazır qəsəbəsində yerləşən belə bir möhtəşəm həyət evimizlə tanış eləyirəm. Evimizin gördüyünüz kimi çox geniş, möhtəşəm bir həyəti var. Qeyd etdim ki, evimiz özü də möhtəşəmdir və 2 mərtəbə, 4 otaqdan ibarətdir. Evdə gördüyünüz kimi evin həyəti çox Genişdir, 3 maşın rahatlıqla yerləşir. Və yanlara keçmək üçün belə bir çox geniş yer nəzərdə tutulub və evin qapısını sizlərə göstərim. Pult ilə idarə olunan yaluz qapıdan istifadə olunub. Gördüyünüz kimi bütün kommunal xətlər hamısı çəkilib və sadəcə olaraq evdə girib yaşamaq qaldı. İndi isə keçək sizə evlərin içərisi ilə tanış eləyim. Bir daha qeyd edeyim, evimizin içərisi çölündən də möhtəşəm və çox zövqlə, çox gözəl bir zövqlə təmir olunub. Gördüyünüz kimi belə bir mərmərdən istifadə olunub və qeyd etdim ki, isti poldur. Otaqlarla sizləri tanış eləyim. Geniş və gözəl otaqlarımız var. Buyurub baxa bilərsiniz. Və evimizin həqiqətən çox mükəmməl bir işlənilib evdə. Qonaq otağımızın pəncərəsi şəbəkə pəncərlərindən istifadə olunub və Birbaşa evin ön hissəsinə, həyətinə baxır. İndi isə səssən növbəti otaqlarla tanış eləyim. Gördüyünüz kimi, dəhlizənin sol tərəfində belə bir xanımlarımızın çox önəm verdiyi mətbəximiz mövcuddur. Mətbəx deməyə adam dilə gəlmir, həqiqətən də. Qonaq otağı genişliyində belə bir mətbəximiz var. Və burdan da evin arxa hissəsini sizlərə göstərim ki, evimizin arxasında necə bir geniş yer saxlanılıb. Növbəti otağa keçək. Belə bir otağımız daha var. Yataq otağı kimi istifadə edə biləcəyiniz və Gördüyünüz kimi, otaqların hər birisi xüsusi zövqlə, xüsusi diqqətlə təmir olunub. Bura isə gördüyünüz sanuzi sanitar qovşaq, 1-ci mərtəbə üçün nəzərdə tutulmuş sanitar qovşağımızdır. İndi isə çıxaq 2-ci mərtəbə ilə sizləri tanış eləyim. Həqiqətən çox möhtəşəm, çox super bir evdir. Və ağdamlı qardaşlarımız demişkən, əsil dosta, qardaşa qismət olacaq belə bir evimiz mövcuddur. Qiymətini videonun aşağısında qeyd edəcəm. Gördünüz belə bir Palqon hissəmiz var və hava küləkli olduğu üçün çölə çıxmıram. Birbaşa evin ön hissəsinə baxır. Burda isə belə bir həqiqətən möhtəşəm genişlikdə olan yataq otağımız mövcuddur. Gördüyünüz kimi Evimizin tam hissəsi də çox gözəl zövqlə işlənilib və yataq otağımızın da pəncərəsi evin ön hissəsinə baxır. Şəbəkə pəncərələr hər tərəfdə istifadə olunub. Çox bahalı qatlardan və divar kağızları ilə istifadə olunaraq evimiz inşa edilib, remont olunub. Bura isə növbəti bir Yataq otağımızdır. Gördüyünüz kimi, burada da möhtəşəmlik öz sözünü deyir. Burada da belə bir evimiz mövcuddur. Və ikinci mərtəbə üçün nəzərdə tutulmuş sanuzey, sanitar qovşaq. Gördüyünüz kimi tam şəkildə təmir olunub və sadəcə olaraq öz alıcısını gözləyir. Həqiqətən çox məsləhətli, çox gözəl evdir. Bu evi bütün yaxınlarımıza, bütün dostlar, qardaşa qismət olacaq bir evdir. Evimizin qiymətini videonun açıqlama bölməsində qoyacağam. Bu ruh maraqlana bilərsiniz. Sizdən xahişimiz kanalımıza dəstək olub abunə olmağı unutmayın ki, bu tipdə olan videolarımız hər birinizin qarşısına çıxsın və kim arzusundadsa gəlsin evlərimizdən yararlansın.